Bax, Xırdalan dairəsi. Ana yoldan 20 metrə məsafədə. Şamaxıya 10 dəqiqəlik məsafə. Və belə bir yerdə, bax belə bir ev almayasan, neynəyəsən? Evimizin fon görünüşüdür. Rahatlıqla həyətinə 2-3 maşın daxil ola bilir. Yerdən də 4 daş kürsü. Ev özü də 120 kvadratda tikilib. Kupça da əldə. Evin də, torpağın da kupçası əldə olduğu üçün siz bu evi ipotekada da ala bilərsiniz. Təbii ki, əgər sizə bank tərəfindən pul ayrılıbsa. Mütləq hissələr hamısı isti poldan ibarət olan evdir. 4 otaq, çox geniş otaqlara, 4 otaq deyirik, otaqları iri, geniş. Bax, bu hissədə yerləşir evimizin iri zal otağı. Təmiri də ideal. 4 tərəfi də qoşa daş. Qeyd etdiyim kimi, Xırdalana girən kimi kuruldan, yoldan 20 metrə məsafədə. Belə bir təklif heç yerdə yoxdur. 125 minə bu ev təklif olunur. 4 tərəfi də qoşa daş, əzizləyicilərim. 120 kvadratlıq ev, elə bil ki, 2 mərtəbəli evi yıxmısan yerə. Əlavə məlumat üçün nömrəmi qeyd edirəm. Bax, belə bir təklif bir də ələ düşən deyil. Məndən bu qədər. Sağ olun.